Salam dostlar, hər birinizi hoş gördük. Üçüncü dərsi artıq sizə təqdim edirəm. Python-da sətir tipi və onun funksiyaları ilə bağlıdır bu dərs. İlk öncə sətir tipi deyəndə nəyi başa düşürük? Sətir tipi deyəndə dırnaq işarəsi tərkibində yazılan simvollar yığını başa düşürük. Məsələn, A dəyişənini götürək, A dəyişənini tərkibinə. Ürəyimiz hansı simvolları istəyirsə onu daxil edirik. Bax, bu bizdə olacaq. Sətir tipi. İndi məsəl üçün onun tipini müəyyən edəsək. Göstərir ki, hansı sinifə aiddir? Sətir sinifinə aiddir. Sətir tipinə aiddir. Bir də sətir tipində olan simvolların çapı üçün, məsələn, A-nı çap etmək istəsək, A-nı çap edirik və nəticə həmişə sətir tipində olur. Daha sonra sətir tipində verilmiş ədədlərin ədəd tipində çap olunması üçün, məsəl üçün, daxil edirəm A bərabərdir, o 123. Adi halda A-nı çap edəsə 123 ədəd kimi çap edirik. Lakin string tipindən istifadə etsək, A-nı, A-nın tərkibində olan o simvolları mətn kimi qəbul edəcəyik. Baxın, məsələn, B bərabərdir string A yazsa və indi type tipini təyin edək. B-nin tipini təyin edəsək yenə sətir tipinə aid olacaq. Daha sonra sətir tipində sətir tipi dəyişənlər immutable tipinə aiddir. Yəni, dəyişilməyən tiplərə aiddir. Dəyişilməyən tiplər nə deməkdir? Bir çox proqramlaşdırma dillərində hər hansı, yəni sətrin ikinci simvolunu başqa simvolla əvəz eləmək olur. Yəni, bu çox sadədir. Yəni, sadəcə mənimsətmə operatoru ilə bunu eləmək olur. Lakin, Python-da belə bir formula yoxdur, belə bir funksiya yoxdur. Məsəl üçün, yazıram A-ya informatika və istəyirəm ki, onun ikinci elementini dəyişim. Mən indi buna A ikinci element yazası olsam, ikinci element bərabərdir 5 yazası olsam, sadəcə səhv verəcək. Çünki bizə deyir ki, bunu dəyişmək, yəni sətir string tipdə, sətir tipində olan elementləri dəyişmək olmur. Bunun dəyişdirilməsinin başqa qaydası var, ona sonra da izah edəcəm. Bu, bu sətir tipinin xüsusiyyəti, yəni dəyişmək olmur. Daha sonra sətir tipini iki formada çap eləmək olur. Sətir tipində verilənləri bir sətirdə, bir də iki sətirdə. Adi qaydada yazsa, məsələn, sadə print əmrindən istifadə edəcəm. Print, tutaq ki, alma, tutaq ki, nar yazıram. Bu halda print əmrini yerinə yetirəndə alma və narı ayrı-ayrılıqda çap edəcək. İndi biz bunu iki sətirdə yazmaq üçün alt-alta sadəcə yazmalıyıq printin daxilində alma, daha sonra vergül qoya bilərik, boşluqla qoya bilərik, fərqi yoxdur, vergülünü qoya, daha sonra siləşdən istifadə edirik. Və tutaq ki, narı yazırım. İndi çap eləsək, alma və narı, bu da sadəcə enim, alma və alma, iki sətirdə çap elədik. Ümumən, verilənləri bir neçə sətirdə çap eləyə bilməkdən ötürü, 3 dırnaqdan istifadə edirik. Məsələn, yazıram print. Print əmrini yazıram, tutaq ki, yazıram. Yazıq 3 dənə qoşa dırnaq və daha sonra yazıram, ürəyim nə istəyirsə. Salam. Enter düyməsini vururam, davam edirəm yazmağa. Dəyərli. Bir dənə enter klavişini vururam, yazıram tələbələr. Və üçləşlə bağlayıram. Və daha sonra mötərizləni də bağlayıram. Və çap olunur, sağlam, dəyərli tələbələr 3 sətirdə.
Mənə gəlir ki, sətirlərlə bağlı giriş olaraq bu qədər bəhs edəyək. İndi isə davam edəyək sətir tiplərində. Bax, burada nümunə vermişəm buna. Sətirlər üzərində aşağıdakı əməliyyatları aparmaq olar. Bir, sətirlərin birləşdirilməsi. Sətirlərin birləşdirilməsi adi hesab əməllərində bildiyimiz qaydadır. Məsələn, A bərabərdir. Tutaq ki, A, B, C. B bərabərdir. Məsələn, 1, 2, 3. X, Y, Z yazdır. İndi sadəcə A üstə gəlirsin, B-ni yazsaq. Verilmiş sətirləri ardıcıl düzəcək. Burada A üstə gələk B-ni təkcə dəyişən kimi yox. Sadəcə simvol olaraq da yazmaq istəyə bilərik. Məsəl üçün yazaram. Məsələn, A üstə gəlirsin. Dırnaq işarəsi qoyuram. Burada nə istəyirəmsə yazaram. 3 dənə F yazıram. Yenə dırnaq qoyuram. Yenə üstə gələk yazıram. C, C, C yazıram. Təbii ki, dırnaq tərkibində çünki sətirlərini işləyirik. Üstə gələk B yazıram məsəl üçün. Enter düyməsini vursam bu şəkildə düzüləcək, yəni birləşdirəcək sətirləri. Növbəti əmr gəlir sətirlərin ədədə vurulması yaxud da sətirlərin təkrarlanması əmridir. Sətirləri təkrarlamaq üçün məsələn, A sətrini 3 dəfə təkrarlamaq deyilsə, sadəcə A-nı 3-ə vurmaq kifayət edir. A, B, C-dir, A, B, C-dir, A, B, C-dir. Və bu da ABC, ABC, ABC yazılır. İndi məsələn, A vurulsun 3, üzərinə gələk, hesablamaq istəyirəm, B vurulsun 5. A-nı 3 dəfə yazacaq ardıcıl, daha sonra B-ni 5 dəfə yazacaq ardıcıl. Yəni, gördüyümüz sətir o formaya düşürük. Daha sonra, sətirlər üzərində 3-cü əmr sətirlərin indeksləşdirilməsidir. İnci elementini tapmaq sətirin. Sətirlərin, məsələn, burada tənbəl bitlər, belə bir sözü indeksləşdirmişəm. Həmişə nömrələməyə 0-cı elementdən başlanır. Yəni, birinci, yazıda birinci görsənən element 0 nömrəli element kimi qəbul edilir və bu qaydada nömrələnir. Burada 12 dənə simvol var, lakin 11-ə qədər nömrələdir, çünki 0-dan başlanır. Bir də mənfi nömrələmədən istifadə olunur. Bu zaman geridən başlayırıq. Ən sonuncu mənfi 1 qəbul olunur və əvvələ doğru nömrələmə aparılır. İndi biz işləm olaraq aparsaq, məsələn, A bərabərdir, bir dənə sətir yazıram, online dərs, Python məsələ, belə bir sətir yazmışam. İndi bu sətrin, tutaq ki, 2 nömrəli elementini tapmaq istəyirik. Bunun üçün yazacağız A indeksdə 2. İkinci elementimiz L-dir. Baxırıq, 0-cı element, 1-ci element və nəhayət 2-ci element L-dir. L-i çap edəcəyik. Mənfi tərəfdən də baxası olsaq, tutaq ki, mənfi 3 nömrəli elementi çap edəmək istəyirəm, yazacağız mənfi 3. Əgər verilmiş sıralamada həmin nömrəli element yoxdursa, bu zaman səhv meydana çıxır, məsəl üçün. Məsələn, yazıram 30. Bu zaman həmin nömrəli indeksin olmadığını göstərir. Daha sonra sətirlərin bölünməsi əməliyyatını apara bilərik. Növbəti əmr oldu sətirləri bölmək. Sətirləri bölmək üçün bir neçə formadan istifadə olunur. Gəlin bir-bir onların hər birinə baxalım. İlk əməliyyatımız A sətrini onlayn dərslər Python yazılıb. Tutaq ki, istəyirik ki, birinci elementindən üçüncü elementinə qədər olan hissəni çap edəyək. Yazacaq 1, qoşa nöqtə 3. Bağlayırıq. Birinci elementdən üçüncü elementə qədər 1 və 2 nömrəli elementlər çap olunur. Həmişə üçüncü elementimiz çapa verilmir. Yəni, üçüncü qalır, birinci element, bir də ikinci element. Bura baxsaq, o sıfırıncı elementi gedir. Birinci elementimiz M-dir, ikinci elementimiz L-dir. Üçüncü elementimiz i olacaqdır, lakin üçüncü elementi çap edə bilməli. Yalnız ikisini çap edirik. Məsələn, A-nın üçüncü elementdən 9-cu elementə qədərini çap edəmək istəyirik. Bu zaman 3, 4, 5, 6, 7, 8 nömrəli elementlər, yəni 6 dənə element çapa veriləcək. Daha sonra bunu addımla da eləmək olar. Məsələn, tutaq ki, A-nın
Birinci elementinden dördüncü element, mesela birinci elementinden dokuzuncu elementine kadar ama iki adım ile çap etmek istiyorum. Sonuncu bize adım sayını gösterdi. Demek birinci nömreden dokuzuncu nömreye kadar lakin iki adımıyla. Bu zaman netice bu olacak. Batırıq. Birinci elemin çap olunur. Sonra iki adımıyla olduğuna göre sonra iğni çap edilir. Yani birini bırakıp birini çap edilir. Sonra üçü, sonra yine eğni çap edilir burada. Ona göre gördüğümüz formaya düşür. İndi sətirlərin bölünməsində növbəti məsələ nədən ibarətdir? Sətirlərin bölünməsi zamanı, sətirlərin bölünməsi zamanı başlanğıc və ya son verilməyə də bilir. Yani, tutaq ki, başlanğıc verilmir, ya burada son verilir. Bu zaman hansı əməliyyatı icra edirik? Tutaq ki, veririk A, qoşa nöqtə qoyuram, yazıram 6. Bu nəyi bildirəcək? Sıfırıncı elementdən, sıfırıncı elementi ora bildirəmirlər. Lakin deyə bilirik ki, sıfırıncı elementdən altıncı elementə qədər hamısı çap olunacaq. Məsələn, online sözü çap olunur. Altıncı elementin özü çap olunmadı. Çünki altıncı elementimiz buydu. Bax, 0, 1, 2, 3, 4, 5 və altıncı elementimiz D idi. D çap olunmur. Lakin D çap olunmasa belə online simvolu çap olundu. İndi biz bunu fərqli cür yazsaydıq, tutaq ki A məsələn 2 qoşa nöqtə qoyub sonra bağlasaydıq, yəni 2-dən bu o demək olacaqdır ki 2-dən sonuncuya qədər hamısını çap edək. Bu zaman versək line dərslər Python, bu hissə çap olmadı. Bir də bunu addımla da eyni qayda ilə vermək olar. Tutaq ki veririk A başlanğıcdan 9-a qədər, amma addım verirəm. 3 addımı ilə. Enter klavişini vursaq, O, İ və D-ni çap edəcək. 0-cı element, daha sonra 4-cü element bu qayda ilə çap edəcək gedəcək. Davam edəsək, 0-cı, 3-cü və 6-cı elementlər çap olunacaq. Davam edəsək, ola bilir ki, nə başlanğıc, nə də sonu vermirəm. Məsələn, bu şəkildə verirəm. O halda bütün simvol başlan sona qədər hamısı çap olunacaq. Bir də ola bilər. Tutaq ki, online dərslər Python-ı tərsdən çap eləmək istəyirəm. Tutaq ki, simvolların düzülüşü tərsinə düzülsün. Bu halda hansı əməliyyatı icra edirik? Yazırıq A. Başdan sona qədər 2 dənə qoşa nöqtə qoyduq. Başlanğıcdan sona qədər və indi addımı verirəm. Addım olaraq mənfi 1 verəcək. Bu zaman tamamilə tərsdən simvollar düzüləcək. Baxın, birinci N-ni, sonra O-nu, sonra H-ı, sonra T-ni, Y-ni, P-ni, R-ni, E-ni, L-ni bu qayda ilə çap edəcək. Tamamilə tərsinə düzdür. Bu da oldu tərsinə düzülüş. Mənfi addım məsələsi bir də müsbət intervalda mənfi addım verilə bilər. Məsələn, A tutaq ki, 1-dən 10-a qədər amma addımı mənfi qoyub götürürəm. Tutaq ki, mənfi 2 addımı ilə götürürəm. Bu zaman gördüyümüz nəticə çap olunacaq. Yəni, heç bir simvol çap olunmayacaq. Çünki bu intervalda mənfi simvol yerləşmir. Mənfi addımla vermək olur. Yəni, irəliyə doğru addımlayırıq, amma biz deyirik ki, geri-geri addımlayaq. Bu zaman heç bir nəticə çap oluna bilməz. Bunu necə edə bilərik ki, çap eləsin? Məsələn, yazıram 1-dən axıra qədər mənfi bir addımla verirəm. Bu zaman N və O simvollarını çap eləmiş olacaq. Bu hansı əməliyyatdır? Birinci elementimiz O-dur. Görə bilirik. Sıfırıncı elementimiz O-dur. Birinci elementimiz N-dir. Verilmiş funksiya hansı əməliyyatı yerinə yetirdi? Verilmiş diapazonu götürmədi. Axıra qədər olan diapazonu götürmədi ikincidən. İkinciyə qədər olan elementi götürdü. Yəni, sıfırıncı və birinci elementləri götürdü. O, onunla.
Amma adımı mənfi verdiyimizə görə onları təsləndirdim o kimi. Məsələn, bax, başqa bir nümunə verək. Yazıram A, tat ki, 5-dən sona qədər mənfi 2 adımı ilə. Elə mənfi 1 adımı ilə də verə bilərik, ya da mənfi 2 adımı ilə verir. Adımı da çoxalır. 5-ci elementə qədər təsdən 2-2 adımla baxacaq. Baxın, 5-ci elementimiz 5-ci elementimiz E-dir. Amma biz 5-ci elementdən başlayıb 5-dən geriyə doğru gedəcəyik. 5-ci elementdən geriyə doğru N-ni götürəcəyik. Sonra İ-ni götürəcəyik. Sonra N-ni götürürük, E-ni götürürük. Bir də E-ni götürürük. Amma təsdən götürürük. Baxın, 5-ci elementimiz E idi, E-ni çap edir. Sonra 2-2 adım olduğuna görə E-ni çap edir və ən sonda E-ni çap edir. Sadəcə mənfi adımla. İndi biz bir də bunu tərsdən verə bilərdik. Məsələn, A başlanğıcı vermirəm, sonuncu adımı verirəm amma. Deyirəm ki, 10-a qədər yenə mənfi adım verirəm. Tutaq ki, mənfi 1. Bu zaman hansı əməliyyat icra olunacaq? Bu zaman 10-cudan başlayaraq 10-cudan başlayaraq, tutaq ki, 10-cu elementimiz nədirsə təyin edirik. Məsələn, 5-ci element 6, 7, 8, 9, 10-cu element. R, Python var orada, görürsünüz? R, Python. Bax, bu simvollar ardıcılığını geridən düzəcək. Mənfi bir adım olduğuna görə tərsinə M, O, H, T, Y, P, R, E. Mənfi bir adım ilə olduğuna görə bu qayda ilə düzür. Amma 10-cuda artıq bitir. Yəni, əvvəldən 10-a qədər olanlara toxunmuruq. 10-cudan artıra qədər olanlara toxunmuruq mənfi bir adım ilə. Ümid edirəm ki, bu aydın oldu. Aydın olmasa, şərt bölümündən yazarsınız. Yenidən bu hissəni izah edəcəm. Çünki bu hissədə bir qədər çətinlik çəkdi bütün tələbələr. Daha sonra bir də mənfi interval verilə bilir. Məsəl üçün, yazıram A. Mənfi 6-dan mənfi 1-ə qədər. Mənfi 6-dan mənfi 1-ə qədər geridən əvvələ doğru düzəcəyik. Amma sıralama dəyişmir. Məsəl üçün, mənfi 6-cı element mənfi 1, mənfi baxırıq, mənfi 1-ci, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6. Mənfi 6-dan mənfi 1-ə qədər düzüşük yazırıq. P, Y, T, H, O və salam. Ay, 1-cini yazmırıq, çünki 1-ci sondur. Yəni, biz demişik ki, İkinci tərəfə göstərilən heç vaxt qeyd edilmir. Daha sonra bir də burada addım verə bilərik. Tutaq ki, A mənfi 9 mənfi 1 mənfi 2 addımı ilə. Bu zaman yenə boşluq 2 addı olunacaq. Çünki geridən əvvələ saymalıyıq. Bu halda heç nə çap olunmayacaq. Amma indi biz mənfi addımdan mənfi intervalda müsbət addım verməyə çalışaq. Mənfi 9 mənfi 1 və tətbiq edirəm burada 3. Bu zaman çap eləyəcək. 9-cu elementdən başlayacaq. 3-3 addımı ilə irəliyə doğru çap eləməyə mənfi 1-ci elementə qədər. Bu oldu sətirlərin bölünməsi ilə bağlı əməliyyatlar. Ümid edirəm ki, hamıya aydın oldu. Daha sonra sonuncu 5-ci əməliyyat sətirin uzunluğunun tapılması əməliyyatıdır. Sətirin uzunluğunu tapmaq üçün len işçi sözündən istifadə olunur, len funksiyasından. Məsəl üçün yazıram len A. Online dərslər Python. Bax, bu veriləndə 19 dənə element var. Simvolların sayını göstərir. Bu zaman boşluqları da sayır. Lakin kənarda olan dırnaq işarələri nəzərə alınmır. Bunu da bildirir. Yəni, tutaq ki, məsələn, A bərabərdir. Yazıram informatika. Bir şey bildirək. Len funksiyası yalnız, məsələn, Excel-də olan len funksiyasından qarışdırmayaq. Len funksiyası burada yalnız
sətir tipi, tipli elementleri saymaq üçündür. Bir de siyahlar da istifadə edirik. Onun için hələ var. O dərsi keçməmişik hələ. Orada bir daha ilin funksiyasının üzerine qayıdacaq. Lakin sətirlər üçündür. Ədəd tipli verilənlərlə işlədikdə len funksiyası öz funksiyasını itirir. Yəni, nəticə çap eləmir. Sadəcə simvolları saymaq üçündür. O da ədədlərlə işləyə bilmir. Tak ki yazıram. Computer. Tak ki yazıb. İndi tak ki aktarırıq len A üzərinə gələk 20. Sadəcə birinci elementlərin saydı, ikinci elementlərin saydı. Və nəticəni çap elədi. Ədədlərlə işləmək lazım gəldikdə isə, məsəl üçün 15, 12 yazsa, error verildi, çünki integer tipli verilənlərlə len funksiyası işləmir. Daha sonra sətirlərlə bağlı len funksiyası ilə bitirdik. Gəlirik aşağıdakı operatorlara. Deməli, sətirlər üzərində aşağıdakı operatorlar yerinə yetirilə bilər. Birincisi, kapital zəmridir. Bütün sözlərdə birinci simvolu, yəni sətrin ilk simvolunu böyüdür, yerdə qalanları kiçiklə saxlayır. Məsələn, A nöqtə bu şəkildə yazsa, informatika, A dəyişəni informatika idi, onun birinci simvolunu sadəcə olaraq böyüdü. Sonra ikincisi mərkəzə görə düzləndirməkdir. Bu nə deməkdir? İkinci əməliyyat nə demək olacaq? Qoy ona da baxaq. A nöqtə center. Məsələn, verirəm taski 36. İnformatika sözündə 11 dənə simvol var. Lakin simvolların sayı 36-ya qədər artırdı. Simvolların sayı 36-ya qədər artırır və mərkəzə görə düzləndirir yazılmış mətni. Kənarlardan boşluq səviyyəsi qoyur. Daha sonra üçüncüsü count funksiyasıdır. Axtarılan simvoldan neçə dəfə istifadə olunduğunu müəyyən edir. Baxaq nümunə üzərində. Məsələn, bizdə informatika idi. Yazıram A nöqtə count. Axtarırıq tutaqı i simvolunu. İ-dən neçə dəfə istifadə olunur. Enter düyməsini vursaq, görək ki, doğrudan da informatika sözündə 2 dəfə i simvoluna istifadə edilir. Sonra növbəti funksiya find-dır. Axtarılan simvolun belə deyək də ilk olaraq neçə nömrəli indeksə yerləşdiyini tapır. Və yaxud da müəyyən bir aralıq veririk. Həmin aralıqda hansı ədədə bərabər olduğunu. Ümumən yazsa tutaq ki ümumən yazsaq, yəni o aralığı verməsək, o halda sadəcə neçə nömrəli olduğunu tapır. Neçə nömrəli olduğunu tapır. Tutaq ki, məsələn, yazıram A nöqtə find yazıram, məsələn, iynə axtarıram. Baxsaq, informatika sözündə ilk i 0 nömrəli elementdir. Ona görə də 0-ı da çap edir, yəni onun indeksini çap edir. Əgər biz burada müəyyən bir interval versəkdik, tutaq ki, i-ni yox, a-nı axtarmağa çalışırıq. Yenə də birinci a-nın indeksini həmin interval da versəkdik, tutaq ki, birinci a-mız 6 nömrəli elementdir. Tutaq ki, indi biz burada interval veririk. Deyirəm ki, i-ni axtar ikinci elementdən 10-cu element arasında.
üçüncü elementle onuncu element arasında. Bu halda səkizinci element, artıq sıfırıncı element, çünkü interval daxilində iyi səkiz nömrəli elementdir. Daha sonra növbəti funksiya indeksdir. İndi indeks funksiyası da eyni əməliyyatı icra edir. Yenə find ilə eyni funksiyanı yerinə yetirir. Lakin find ilə indeks arasında bircə dənə çox incə fərq var. O fərq onun nədən ibarətdir? Find funksiyası əgər həmin intervalda, tutaq ki, A nöqtə find yazırıq və tutaq ki, X hərfini axtarırıq. Bu zaman X hərfini tapmadıqda mənfi bir çap edir. Amma indeks funksiyası elə deyil. İndeks funksiyasında X-ni axtarırıqsa, onu tapmadıqda bu barədə səhv verir. Ki, həmin intervalda həmin simvol yoxdur. Fərqli tərəfi bir cədənə budur. Sonra növbəti funksiya görünür insanla funksiyasıdır. Verilmiş intervaldakı simvolların hamısının hərf yaxud rəqəm olub olmadığını yoxlayır. Yəni, hamısı rəqəmdirsə cavab true çıxır. Əgər orada bircə dənə də olsun, hamısı hərfdirsə, tutaq ki, verilmiş simvolların hamısı hərflərdən ibarətdirsə, o zaman cavab false çıxır. Əks halda, yəni heç olmazsa biri, bir dənə rəqəm varsa orada, yenə cavab nə çıxır? True çıxır. Sonra is alfa funksiyası. Rəqəm və ya hərf, yenə rəqəm və ya hərf olub olmadığını yoxlayır. Lakin bu zaman, əgər hamısı eyni vaxtda hərflərdən ibarət isə, o zaman cavab true çıxır. Əks halda false cavabı çıxır. Sonra is decimal. Yəni, onluq say sistemində, sətirdəki ədədin onluq say sistemində olub-olmadığını bildirmək üçündür. Bax, nümunələr vermişəm burada. Birincisi, onluq say sistemindədir, nəticət true-dur. Əgər hərflər olarsa tərkibində, yaxud da hansı hərflərin ibarət olarsa cavab false çıxır. Və verilən ədəd başqa say sistemində, məsəl üçün, opta, 8-li say sistemində verilir bu ədəd, ədəd biri, lakin yenə cavabı nə verir? False verir. Sonra is digit, hamısının rəqəm olub olmadığını yoxlayır. Əgər verilən simvolların hamısı rəqəmdirsə, cavab true, əks halda false cavabı çıxarır. Sonra is identify əmridir. Verilən sətrin adı, dəyişən adı olub, ola bilməyəcəyini yoxlayır. Çünki baxın, birinci halda biz dəyişənlərin adı, dəyişənlər haqqında keçmişik, birinci mövzuda. Onunla bağlı ilk mövzumuza qayda baxa bilərsiniz, kanalda durur. Məsələn, bilirik ki, rəqəmlə başlayan dəyişən adı ola bilməz, ona görə cavabı false verir. Amma ikincisi də dəyişən adı ola bilər, ona görə onu true kimi verir. Sonra is lower. Sətirdəki simvolların hamısının kiçik hərflər olub olmadığını yoxlayır. Məsələn, birinci halda A böyük simvol olduğuna görə onun cavabını false çıxardır. İkinci halda hamısı kiçik olduğuna görə cavabı true çıxardır. Sonra üçüncü əmr is numeric əmridir. Sətrin ədədlərdən ibarət olub olmadığını yoxlayır. Yəni, əgər sətir hamısı ədədlərdən ibarətdirsə, o halda cavab true çıxardır, əks halda false çıxardır. Sonra is space sətrin boşluq simvolundan ibarət olub olmadığını yoxlayır. Yəni, tutaq ki, sətirdir. Sətir hamısı boşluq simvolundan ibarətdirsə, o halda nəticəni true çıxardır, əks halda false. Sonra is upper. Sətirdəki simvolların hamısının böyük olub olmadığını yoxlayır. Rəqəm simvolların hamısı böyüksə cavab true, əks halda false cavabı çıxır. Sonra L just əmridir. Bayaq mərkəzə görə düzləndirməkdir, center əmri. İndi isə burada sola doğru düzləndirir. Yenə də lazım olan qədər simvolları yazır. Yəni simvolların sayını artırır, amma sol tərəfdən düzləndirir. Yəni yazılış soldan başlayır, sağda boşluq qoyulur. Sonra lower əmri. Lower əmrində sətirdəki bütün hərfləri kiçik edir. Yəni, tutaq ki, nə yazmışıqsa, simvollar yazmışıqsa,
Sakı, A'nın simvollarını götürürəm. K, I, T, A, bu məsələn. Kitab belə bir şey yazmışam. A nöqtə lobe əmrini versək. Bütün simvolları kiçik hərflərlə yazmış oldu. Daha sonraki əmir L strip əmridir. L strip əmri sol tərəfdəki boşluq və ya istənilən simvolu təmizləyir. Məsələn, baxın, burada yazmışız alma, armudna. Sol tərəfdə boşluq yoxdur, ona görə yəni boşluq olsaydı belə sola doğru təmizləyəcəkdi. Simvoldan başlayacaqdı. Daha sonra məsələn L strip A simvolunu verirəm. A-nı təmizləyir sol tərəfdən. Ta ki ilk başlanğıcda boşluq da varsa boşluğu da silir, həmin A simvolu da silir. Sonra məsələn almanı silmək lazımdır, həmin alma sözünü sildi sol tərəfdən. Lazım olan simvolu silir. Sonra sətirdəki müəyyən simvolların əvəz edilməsi əmri replace əmridir. Məsələn gəlin buna aid nümunə verək. Məsələn kitab vermişik. İstəyirəm ki A nöqtə oradakı kitab sözünü çevirim. Replace əmrini aktivləşdirək burada. İstəyirəm ki burada verilmiş tutaq ki ki sözünü əvəz edeyim. Məsələn Start sözünə məsələn. Bunun üçün yazdıq simvolu Enter klavişini vursaq Start Tab. Bax bu şəkildə çap olunacaq. Demək bunu dedik artıq F just əmri sağa doğru düzləndirmə aparır. Yəni mərkəzə doğru düzləndirmənin analoqudur. Bir də müəyyən sayda simvolu sağa doğru düzləndirəndə boşluqda qoya bilərik. Ora müəyyən sayda simvolu da yerləşdirə bilərik. Məsələn, tutaq ki birbaşa simvolu da qoya bilərik. Məsələn, çünki kitab sözü A dəyişəninə baxıram. A nöqtə R just yazdı. Tutaq ki mən bura 18 yazsaydım sağa doğru düzləndirmə aparacaq, soldan boşluq qoyacaq. Amma indi mən tutaq ki A R just yazıram. Tutaq ki yazıram 30 və indi simvol daxil edirəm bura. Məsələn 12. 30 simvola tamamlanana qədər 12-ləri əlavə eləyə gedəcək və ən sonda kitab sözünü saxlayacaq. Bir saniyə. Bir də yazar. Səhvi oldu 55 saniyə. Zəifli tərəfdir. Bir. Just. Kitab bilsiz problemlə ilə bağlı oldu. Çünki burada 30 simvol seçmişik, lakin orada 1-2 dənə simvoldu, cüt sayda simvoldu, kitabda tək sayda simvoldu. Orada boşluq saxlaya bilməz, amma 12-ləri də yerləşdirə bilmir orada, çünki cüt saydadır. Məsələn, təxkili yenə 30 yazar. Simvolları bu dəfə 120 ya da 1 simvoluna gək. Bir dənə simvolu qoyaq. Diqqətlə baxsaq, bax, 1-ləri yerləşdirdi sol tərəfdən. Və daha sonra 30-a tamamlamaq üçün arxadakı 5 simvolu kitabla əvəz elədir. Növbəti F strip əmridir. Sol tərəfdəki boşluq və istənilən simvolu təmizləyir. Bayaq sağ tərəfdəki elədiyimizi bu dəfə L strip ilə elədiyimizi bu dəfə sağ tərəfdəki üçün eləyə bilərik. Yəni, sağ tərəfdən boşluq səviyyəsini təmizləmək üçün. Daha sonra split əmridir. Split əmri hansı funksiyanı yerinə yetirir? Verilmiş sətri siyahıya çevirir. Amma necə siyahıya çevirir? Müəyyən bir simvol əsasında siyahıya çevirir. Məsələn,
Müəyyən bir sətir yazacağım. Məsələn, A bərabər deyil. Kitab. Vergül qoyuram. Qələm. Dəftər. Poza. Yazdıq belə bir şey. Və indi yazıram A nöqtə. Split. Şöyle split'den hemen geliyoruz. Split. Mesela şimdi ayrıcı simvol olarak biz götürürük. Mesela virgül işareti. Siyahı yarattı ve virgülleri ayrıcı işare olarak kabul edelim. Kitap, kalem, defter, pozam. Daha sonra statsiz əmrindən istifadə edirik. Verilmiş ardıcılıqla ilk iki simvolu eyni olan simvolların axtarışını təmin edir. Məsələn, tutaq ki, bax burada yazmışıq ma ilk iki simvolu ma olanları axtarır. Yoxdur burada. Məsələn, al olanları axtarır, cavab quru çıxdı. Ar olanları axtarır, ar var. Onu axtardı, tapdı. Ar. Verilmiş intervalda, yaxud da interval vermir. Şisə ümumiyyətlə, verilmiş sətir daxilində həmin simvolla başlayan sözləri axtarıb tapır. Əgər elə bir söz varsa, cavab quru çıxır, əks halda false çıxır. Sonra gəlir strip əmri. Soldan və sağdan boşluqları qeyd edir. Qeyd olunan simvolları silir soldan və sağdan. Daha sonra swap case əmridir. Böyük hərfləri kiçik, kiçik hərfləri böyüyə çevirir. Məsələn, burada A sətrini götürək. Və bəzi simvollarını dəyişək. Məsəl üçün, bunu böyük eləyək. Bunu böyük eləyək. Bunu böyük eləyək. Bunu böyük eləyək. A nöqtə. Strip, swap case-dən istifadə edirik. Kopyalayırıq. Kiçik hərfləri böyüklərinə əvəz elədi, böyükləri kiçiklərinə əvəz elədi. Daha sonra title əmridir. İlk hərfini böyük, qalanlarını kiçik yazır. Məsəl üçün, bax, burada nümunə vermişik. Alma, armud, ilk hərflərini böyüklə yazır, yerdə qalanları kiçik hərflə. Və upper əmri. Bütün simvolları böyüdür. Yəni, nə qədər simvol varsa sətirdə həmin simvolların hamısını böyük hərflə yazır. Və ən sonuncu Z fil əmridir. Z fil əmri verilən simvolların sayına, yəni verilən həddə çatana qədər, məsələn, bax burada kitab sözündə 5 dənə simvol var, amma sola 4 dənə sıfır əlavə edir. Yox, əgər az versə əmir, tutaq ki, burada 4 əmri vermişəm. Əgər 4 əmri verilirsə, o halda elə sətrin özünü çap edir də, artıq simvol əlavə edə bilmir. Bunlar oldu sətirlərlə bağlı əmirlər. İndi gün içində buna ait testlər də YouTube kanalına yerləşdirəcəm. Oradan baxıb işləyə biləcəksiniz və sonra həmin testlərin izahlarını da verəcəm. Diqqətiniz üçün təşəkkür edirəm. Minnətdaram. Sağ olun.